çək məni muzika ilə, qoy internetə, yaz ki altına da, boş yerlər məni gəzir, mən də dağlar. Bizi tətil bölgəsində dünyaya gətirən Allahıma şükürlər olsun. Ha, burada nə bilir? Ha, burada. Ha, burada? Haa. Hadi, bismillah, keçirək. Cətlərdən baban kətç olub. Olsun da. Ana. Yox, heç kətç. Kətç. Ana. Ay, bismillah. Ay. Ay. İstərdim də olar. Eyvah. İlişdik, qaldıq. Ay, ilişmədik, sən şəhərdik. Ay, ay. Dikanlar tərəfindən sevilmək qədər gözəl. Ay, bir şey yoxdur. Çəşi, hər kəs sizin kimi sevərdi. Haradasan? Orada burada. Ay. Bak, adam var orada. Koyunuz yok. Burada göstereyim de. Kırıkla bir tane bile. Adama? Haa. Ala. Bu kent hara kimi geyikti. Ala. Bura bizim güzel kendimiz. Dağların əhatəsində günəş batımı. Bəlkə YouTube-a qoydum. Bu qədər sevməyin ya. Tikanlar. Aa, o gül hələ durur. Gölüzdə. Heç nə? Oğlum, mənə də gözə görə. Burada da şey var, görmə çabuk. O tərəfə gedin biraz, çetin sifət drondan şey çəkir, durun ora. Ana, biz mahsur qaldıq. Biz yox, ne olar? Həqiqi. Buradan. Bura haradır, Ömər? Buradan düşüb aşağı, asfaltdan qalxaq yuxarı. Sonra bizi axtarışa versinlər. Şimdi daha burayı görsən gölü. O göldən ki yolundan dümdüz qalxanda güzənəcin yolu da elə. Prosto gölə düşə bilsən. Normalde biz o tərəfdən düşmüşdük gölə. İndi oran yolu bağlıdır. İnək görsən o tərəfdə. O tərəflərdən rahat düşmə olur. Buradan çəkinir. Bu da mürəkkəb çolu. Ədəbi dildə böyükcəm. Həməl isə. Hər il mürəkkəb sezonu gələndə bir nəfər var idi bizim kənddə, daha doğrusu qonşu kənddə Şamil müəllim, tarix müəllim idi, biraz da komik adam idi. Həmişə onun bir lətifəsi var, o yadıma düşür. Deməli, bu mürəkkəb yığıb apardı bazara, bir dənə də elə nazlıq oldu, bir xanım yaxınlaşırdı. Aday mürəkkəb neçədir? Şamil müəllim deyirdi, tutalım filan qiymətə. Xanım qayıdıb deyir ki, bu aday. Baha da öyle. Tutalım ki 10 manata da mürəkkəb olar. Məsələn, bilmirəm mürəkkəb neçə olur bu arada. Şamil mənim də qayıdıb deyir ki, anam bacım,
Bax, orada bir dənə boş vedrə qoy. Sonra abı mürəkkəbi bir-bir. Abı vedrədən götür, hop, boş vedriyə yığ bir-bir. Xanım da qayıdıb deyir ki, boy adayı, o boyda mürəkkəbi bir-bir vedriyə yığmaq olar. Şamil mənim də qayıdıb deyir ki, bax, anam bacım, sən rahat yerdə o mürəkkəbi bir-bir götürüb ora qoymağa gözvə durur. Amma biz onu əblə kolun kosun içindən dənə-dənə qolumuz, əlimiz, üzümüz, gözümüz cırıla-cırıla yığırıq. Yəni, elə kəndçinin əməyini niyə isə çox vaxt dəyər verilmir. Mən oğlum deyir ki, ay ana, heç o dağların başına çıxmısan? Biz, biz balaca olanda, uşaq olanda, o dağların təpəsinə çıxırdıq, o da bax, ora, hər yerə zoal yığırdıq. Kilosu 20 qəpiyə, 10 qəpiyə, 15 neçə qəydi? Qəpik var idi onda, hər nəysə, neçəsə qəpiyə. Satırdıq ki, məktəb paltarı alacaq, nə bilim, dəftər alacaq, qələm alacaq. Sənə kimi papa balası olmamışıq biz. Nə təri? Heç nə. Düz deyirsən, sən günahın deyil. Bəlkəsin bir hekayəsi var. Əməli mürəkkəf yığmaq olar, ha? Yığaq sataq. Aa, buradasınız. YouTube-a qoyacağım, Füsun. Haradasınız? Görüm, ha? Düşünsene, seninle aynı evde yaşıyormuşsunuz. Ne yapardın? Ben düşünsene. Ha, burada oturup kalmışsınız? Yok. Biz haralara gittik. Salam, Məliş. Sağ ol. Üşürdük.